Qafqaz Müsəlmanları İdarəsi Qazılar Şurasının üzvü İlahiyyatçı Rüfət Qarayev deyib ki, həcc ibadəti İslamın 5 vacib şərtlərindən biridir. Maddi imkanı yerində olan hər bir müsəlman bu əmri icra etməlidir. Qurani Kərimin Ali İmran surəsinin 97-ci ayəsində Uca Rəbbimiz belə buyurur: Orada aydın nişanələr, İbrahimin məqamı vardır. Ora daxil olan şəxs əmin-əmanlıqdadır. Onun yoluna gücü çatan hər bir kəsin həccə gedib o evi ziyarət etməsi insanların Allah qarşısında borcudur. Kim bunu inkar edərsə, özünə zülm etmiş olar. Əlbəttə, Allah aləmlərə möhtac deyildir. Ayədən də göründüyü kimi maddi imkanı çatan hər bir müsəlmanın bu əmri icra etməsi vacibdir. Lakin təəssüf ki, bir çox insanlar dünyanın müxtəlif ölkələrini gəzir, 10 minlərlə Amerika Birləşmiş Ştatları dolları xərcləyir və bu gördükləri işlərdən xüsusi zövq alaraq, oturub durduqları bütün məclislərdə həmin səfərlərdən danışırlar. Digərləri isə maddi imkanları həcc etməyə çatanlara hər hansı yolla mane olmağa çalışır, heç bir dini vəzifə və səlahiyyətləri olmadıqları halda sözü gedən ibadətin keyfiyyətini azaltmağa, hacıları insanların gözlərindən salmağa çalışırlar. İlahiyyatçı bildirib ki, Kəbə Allahın evi, hacılar isə Allahın qonaqlarıdırlar. Ürək bulandırıcı sözlərlə nə Allahın nurunun önünə keçə bilər, nə də ki, bu axının qarşısını almaq mümkündür. Kim hara gedəcəksə getsin, hər kəs öz seçimində sərbəst və azaddır. İstər dünyanı gəzib dolaşan insanlar olsun, istərsə də Allahın əmrinə boyun əyərək vacib əmri yerinə yetirib İslami vəzifəsini icra edənlər. Allah Rəsulu buyurur: Müsəlman ya xeyir danışar, ya da susar. Xeyir danışa bilməyən insanlara tövsiyəmiz bundan ibarətdir ki, susmaq ən gözəlidir.